Salamlayıram əziz izləyicilər. Sizi bu günləri böyük gələcək kiçik addımlarla verilişin növbəti qonağı Rauf Əliyev. Rauf Əliyev, səni salamlayıram. Tamam. Neçənci ildə harda, niyə göz açırsan? 2016-cı ildə Bakıda Niyə göz açırsan? Yaşın nasıl oldu? 7. Hansı qolda ilk öncə başladın? Madarında. Maderanda. Daha sonra? Maşa. Amasya. Futbol seçimi özünü başladın futbola və yaxud da ki, kimsə məsləhəti ilə futbola mı başladın? Hazır. Öz. Oynadığın mövqe? Elə? Hansı? Sol winger. Aha, Sol winger. sol winger. Forma nömrəli neçədir? 77. Əgər Azərbaycanda yüksək liqada çıxış edən komandaların hansı birində çıxış etmək istəyərsən? Qarabağda. Qarabağda çıxış etmək istəyərsən. Bəs Avropada, Barcelona'da. Barcelona'da, milli səviyyəsində Avropanın hansı bir top komandalarının birində və yaxud da ki, Azərbaycanda, yəni milli seçimin olsa, Azərbaycan yığmasında və yaxud da hansı yığmada çıxış etmək? Azərbaycan. Azərbaycan şəhər. Sən sənət oxuyursan, Rauf? 4-cü 5'e gedirəm. Artıq 5-ci. Dəstəni yaxşı oxuyursan mı? Belə. Dəstədə neçə dəfə məşqlə? O məşqin gedir. 3-4. Mane olur mu sənin təsiri? Yox. Amma sənlə hansısa bir və yaxud da Madeira'nla hansısa Azərbaycan çempionatından başqa turnirlərdə etdinmi? Ancaq Azərbaycan çempionatı. Yadda qalan oyunun var mı Rauf? Həmin oyunda möhtəşəm bir oyun. Gəlmişsən və yaxud da möhtəşəm qol vurursan. Olur mu belə bir oyunu? Elə. Hansı oyunu xatırlaya bilərsən? Dinamo üçün. Dinamo maçında oyunu xatırlayır. Qol var. Qola mı, komandanın oyundan mı, yoxsa öz qolundan mı görə? Yəni, həmin oyunu möhtəşəm qol vurmuşsan mı və yaxud da necə? Müşik İK. Qayda oyunda möhtəşəm qol vurmuşsan. Ünlü çempionat sənə necə təsir edir? Yəni, gedişatı. Sənə təsir edir, xoş idin mi, yoxsa yorulurdun mu? Yox, yorulmadım. Çox xoşuma gəlir. Rauf, sevdiyin yemək var mı? Hansı yemək? Nə var? Spaget. Mən sənə bitməyən, sonsuz spagetti versəm, heç vaxt bitməyəcək. Və Avropanın sevdiyin bir ölkə var mı? Avrupa'nın. Hansı bir ölkəyə getmək istəyirsən mi? Bəli. Hansı? Fransa. Fransada yaşamaq hüququ, sonsuz spagetti, yəni sonsuz. Sən futboldan uzaqlaşarsan mı? Yaxşı. Əgər sənin atan və ya sevdiklərindən biri səndən futboldan uzaqlaşmağı tələb etsə, uzaqlaşarsan mı? Yox. Zədələr oldu mu Rauf sənin ciddi bir zədələr futbol oynayarkən? Sınır ama ağrıyor. Həmin zədələr anında futboldan uzaqlaşmaq düşürmü? Ağla, yəni artıq mən yoruldum, mən futbol oynamaq. Zədələr səni saxlamır. Yaxşı. Rauf, əgər sənə belə bir şans verilsə, dünya ictimaiyyətində belə bir şans verilsə, ilk öz 11'liyi qur, futbol komandası yarar. Komandanın qapısı kim olar və ümumi oyuncuları kim olar? İlk öncə qapıdan başlayır. Qapı kim? Levyar. Lev Yaşin və Lev Yaşin haqqında bir məlumatlandırma dünyada yeganə futbolçu qapısıdır ki, Ballon d'Or mükafatı. Sizə yığmasıyla. Müdafiədən başlayaq. Qapıdan bitirdi Lev Yaşin. Müdafiədə. 4-3-3. Fərq etmir, sən istədiyin kimi. Yaxşı, 4-3-3. Sol. Solda Marcelo. Marcelo. Müdafiənin mərkəzi. Ramos Pepe. Ramos. Ne yok. Puyol. Ramos Puyol. Biri Barcelona, biri Real Madrid. Və sağında? Sağında Pepe. Pique. Pique. Mağaz üçün. Bəs yarım daqiqə xətti? Pedri.
Ha sonra 2-dən də 4-3 sistemindən gedir. İki futbolçu da demək. Pedro. Vitinha. Aha. De Bruyne. Evet. Uzun xətti. Sol winger. Sol winger. Ronaldo. Sağ winger. Messi. Forward. Forward. Dembele. Tarixi futbolçu. Əgər biz kömək eləşirsə. Hans. Brezilyalı fenomen Ronaldo. Var. R9. R9 və Olsun. o yaxşı. Komandanın baş məşqçisi kim olmaq istəyirsən? Mən əslində sənə bu cavab verməyi istəyirəm, amma maraqlı kimi deyil. Peki İslam Kərimov olar həmin. Real Madrid'in indi Jose Mourinho. Jose Mourinho. Yaxşı, bu sadalalığın futbolçuları hansı futbolçunu çıxardıb özünü həmin mövqeyə qoyar? Bilmiyorum. Yəni, Hamısı yaxşıdır olan. yəni sən bu mövqedə oynayan hansı futbolçunu çıxardıb özünü həmin mövqeyə qoyarsın? Zubastik çıxardaram. Ronaldo. Ronaldo. R9. Ronaldo çıxardaram. O birisi Ronaldo. Qabağa. Aha, özünü Mən də sıra. soğuk maraqlı bir seçim. Yəni bir seçim. Ralf, futboldan əlavə olaraq dediyin bir iş varmı? Futbolla bərabər. Misal deyim, mən balıq tutmaq xoşlayıram. Mən balıq tutmaq xoşlayıram. Və sən? Qaçayım. Nə ola bilər? Nə xoşlayırsan məsələn? Sevdiyin iş. Futboldan əlavə olaraq. Bak. Ancaq futbol? Bilmiyorum. Basketbol olsun. Olsun yox. Sənin sevdiyin iş. Bilmiyorum. Yəni ancaq futbol oynayarsın. Əslində tam sevgimi futbola verməyin çox böyük bir işdir. Bəs yaxşı, biraz da sənin üçün sualı çətinləşdirim. Birdən atan sənə futbol oynama desə. Çox qayğılı yerin olsa oynayarsan mı? Dünya bütün futbolçular bunu bilirlər və hətta bir futbolçu mənə dedi ki, nə futbol olsun, mən futbol oynayarım. Heç futboldan küstüyün olmur. Futboldan küstüm, sən daha oynamayacağım, istəmirəm futbol olub mu böyle bir hal? Bir defa. Niyə görə olmuşdu? Bilmiyorum. Yəni yorğunçuluq, həm futbola təsirlə, amma olub. Amma sonradan iradəvi dəmləyib qayıtmısan. Yaxşı, Rauf, hansı islahatlar görülsə Azərbaycanda futbol inkişaf edir? Yəni, nə işlər görülməlidir futbolda Azərbaycanda? Futbolçular üçün, uşaq futbolcu nə edilməlidir ki, futbol inkişaf etsin? Nə düşünürsün? Çox oynamaq. Ancaq futbol oynamaq. Rauf, komanda yoldaşlarından, hal-hazırda meydanda, amaç komandasının, meydandan varsa komanda yoldaşlarından hansı futbolçunu daha bir-birisi yaxşı başa düşür? Mika. Adın Mikail'dir. Mikail. O sadalalığın 11'in içine, həmin 11 futbolçunun içine özünü daxil etmirsən, sol winger kimi. Mikail'i həmin mövqedən hansı demə qoyarsan mı? Uzuşit olsa. Kimin yerinə? Pedro. Edini çıxardır, Mikail'i yerinə salarsın. Çox maraqlı seçimlər etdin və qapıda Lev Yashin, yəni bu artıq sənin zəkanın 9 deyil, vəfənin böyük olduğunu göstərdin mənə. Böyük bir etdin Lev Yashin'da. Eriş haqqında düşüncələrim necə oldu? Necə keçdi sənin? Yaxşı. Hoşuma geldi. İlk önce heyecanlıydım ama daha sonra rahat oldu. Ben
sənə uğurlar arzulayıram, Rauf. İnanıram ki, etdiyin məşəqqətli yol çox asan olacaq sənə. Uğurların bol olsun. Və inanıram ki, həqiqətən də çətin dolu futbol həyatı sənin üçün asan gələcək. Xarakterinlə, dəmir iradənlə bərabər futbol yolunda irəliləyəcəksən. Minnətdaram. Dəyərli vaxtını mənə sərf etdiyin üçün. Təşəkkür edirəm.